Qubar rayonu ərazisində yerləşən məscidlərin birindən xalçalar oğurlanıb, oğurluq hadisəsi ilə bağlı rayon polis şöbəsində dərhal əməliyyat qrupu yaradılıb və hadisə yerinə baxış keçirilib. Aparılan əməliyyat axtarış tədbirləri nəticəsində məscidə məxsus xalçalar Şabran rayon Günəşli kənd sakini Lalə Babayeva tərəfindən oğurlandığı müəyyən edilib. Dindirilmə zamanı tutduğu əməlini etiraf edən Lalə Babayeva Qubaya gəzməyə getdiyini, gecə saatlarında məsciddə heç kimin olmadığı vaxtda oğurluq törətdiyini bildirib. Şabran rayonunda yaşayıram. Şimdi Allah'dan iş gelir. Geldim buraya gezmeye, gördüm işte kalçaları. Bunlardan götürüm, aparım. Ben de götür serdim ömrüye. Ne bir sert dilemişim de. Ağaçlısın bana. Ne bir sert dilemişim. Hazırda faktla bağlı Quba rayon polis şöbəsində araşdırma aparılır.